Salam hörmətli izləyicilər. Abşeronda Masazır qəsəbəsində Beykon arxası deyilən bir ərazidə bir həyət evi çıxıb satışa. Bu gördüyünüz kimi mənzilin girişidir. Mənzilin balaca bir həyəti var. Xüsusi maşın saxlama üçün qaracı var. Belə bir qaracı var. Banka zat da yığmaq var. Əlavə. Deməli, mənzildə bütün şərait var. Bu gördüyünüz evin qabağıdır, eyvanıdır. Sizə digər tərəfdən də onu göstərəcəm. Ümumi sot yarım ərazidə tikilib, həyət ilə bir yerdə. Mənzildə kombi sistemi, kombi, qaz, su və s. mövcuddur. Evin altında belə bir yerdə var bankaza yığmağa. Deməli, mənzilin sanitar qovşağı sizə təqdim edin. Belə bir sanitar qovşağı var. Ayrı-ayrıdır. Belə bir hamam var. Təmiri kifayət qədər yaxşı olunub. Deməli, sizə də təqdim etdim. Hamam, sanitar qovşağı. Bir də mənzilin həyəti. İndi isə mənzilin içinə daxil olur. Deməli, mənzilə daxil olduqda solda mətbəx yerləşir. Belə bir mətbəx var. Mənzil özü 100 kvadratdan ibarətdir. Qapılar da keyfiyyətli qapılardır. Mənzilin qonaq otağı sizə təqdim edirəm. Bura qonaq otağı da eləyə bilərsiniz, yataq otağıdır. Kifayət qədər geniş bir otağıdır.